Salam kanal izləyiciləri, bugün sizi Xırdalanda mərkəzdə Heydər Əliyev Parkından aşağı bir 300 metr məsafədə qanuni iki otaqlı bina evi ilə tanış edirik. 5 mərtəbəli binanın 5-ci mərtəbəsi qanuni iki otaqlıdır. Qonaq otağından başladıq çəkilişə. Qonaq otağından çıxış var eyvana. Bax belə bir şeydir. Burada mətbəx yerləşir. Göstəririk. Bura dəhlizidir. Gördüyünüz kimi. Bu ikinci yataq otağıdır. Gördüyünüz kimi. Bu da sanitar qovşağıdır. Ev yiyəsi buradan, bax bu gördüyünüz yerdən düz bura kimi, bura bağlanır, mətbəx də olub. Ev yiyəsi açıb böyük geniş dəhlizi eləyib. Belə göstərirəm sizə. Bunu bağlayıb təzədən mətbəx yerinə keçirdib. İki eyvan olur. Qonaq otağı da buradadır. Oradan da çıxış var, buradan da mətbəxdən də çıxış olacaq. Belə dəhliz sistemidir. Bax göstəririk. Giriş qapısı. Otaq, ikinci otaq. Bu da şey. Mətbəx burada olub da bağlı açıb prosta ev yiyəsi mətbəxi eyvana qoyub. Mənzilimiz kubcalıdır, iki otaqdan ibarətdir. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Orta təmirlidir. Gördüyünüz bütün əşyalar da qalacaq içində. Heç bir şey çıxmayacaq buradan. Sizin də əmlakınız varsa satışda bu bölümümüzə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.